Vətənə olan sonsuz məhəbbəti, məğrur duruşu və düşmənə olan nifrəti ilə hər zaman fərqlənən başgizir İsmailov Amid Eldaroğlu. Torpaqların azad olunma əmrini səbirsizliklə gözləyən igidimiz sonunda sevdiyi torpağa qovuşdu. O, 1988-ci il fevral ayının 11-də Biləsuvar rayonunun Təzkənd kəndində anadan olmuşdu. Amid 2006-cı ildə həqiqi hərbi xidmətdə olub. 2013-cü ildən etibarən daxili qoşunda xidmət etməyə başlamışdır. 2017-ci ildən isə Milli Orduda xidmətə başlayıb. Vətən müharibəsinin ilk günlərindən döyüşə atılan Amid torpaqların azad olunmasında böyük şücaət göstərmişdir. Amid 27 sentyabr 2020-ci il tarixində Füzuli rayonunun Yuxarı Əhmədli kəndi uğrunda gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Prezidentin fərmanı ilə şəhidimiz vətən uğrunda, Füzuli uğrunda medallarla təltif olunub. Şəhidimizin yadigarı tək Qarabağla bitmir, o həmçinin 11 aylıq qız övladını da bizə əmanət edərək dünyadan köçmüşdür. Allah rəhmət eləsin.